qış gəlir. Məşhur serialdan stat gətirdiyimi düşünə bilərsiniz, amma bu ifadə il yarımdan artıq da müharibədə olan Ukraynanı hazırda olduqca narahat edir. Ukrayna zədələnən enerji sistemlərini soyuqlar düşənədək bərpa etməyə nail ola biləcəkmi? Keçən qış hər bir Ukraynalı təxminən 35 gün işıqsız qalıb. Hazırda Ukrayna yeni istilik mövsümünə ötən ilə nisbətən daha az stabil enerji sistemi ilə daxil olur. Sonu görünməyən müharibə nəticəsində dağıntıların miqyası böyükdür və bərpa işləri aparmaq çətindir. Ukraynada elektrik enerjisinin təxminən 1/4-ünü istehsal edən ölkənin ən böyük özəl enerji holdingi ilin sonuna dək nəzərdə tutulan 27 cari təmirdən 19-unu başa çatdırıb. Təmir baxımından zədələnən obyektlərin bir çoxunu bərpa etmişik. Bizim bir neçə blokumuz var ki, qış başlayanda hazır olmayacaq, çünki onlar çox zədələnib. Həmin blokları yalnız gələn il bərpa edə biləcək. Ukraynada hesab edirlər ki, bu qış enerji infrastruktur obyektlərinə hücumların xarakteri də dəyişəcək. Dronlarla hücumların sayı artıb. Biz mümkün olan edirik ki, Ukrayna qışa qədər daha çox hava hücumundan müdafiə sistemi əldə etsin. Hazırda biz tərəfdaşlarımızın müəyyən qərarlar verməsini gözləyirik. Bununla belə, ya mühüm obyektlərin mühafizəsi, ya da onların təcili yenidən qurulması ilə bağlı bütün səylər qış başlamazdan əvvəl prioritetdə olmalıdır. Enerji obyektlərinin təhlükəsizliyinin təmin edilməsi istiqamətində işlər gedir. Ümumilikdə 3 istiqamət nəzərdə tutulub. Birinci, partlayış dalğaları və dağıntılardan qorunmaq üçün sadə konstruksiyalar. İkinci istiqamət enerji obyektlərinin dronların birbaşa zərbələrindən qorunması. Üçüncü isə təhlükəsizliyin hər tərəfli təmin olunmasıdır. Lakin bu da infrastrukturun təhlükəsizliyinə 100% zəmanət vermir. 2022-ci ilin qışında Ukraynanın enerji sistemi zədələnib. Onun nə qədər bərpa edildiyini isə söyləmək çətindir. BMT-nin hesablamalarına görə, Ukraynanın elektrik enerjisi istehsal gücü 2022-ci ilin fevral ayındakı səviyyəsinin təxminən yarısı qədər azalıb.